Xalqımızın ənənsiz bayramı olan Novruzun gəlişi Ağsu rayonunda təntənəli şəkildə qeyd edilib. Bayram şənliyinə rayon üzrə hakimiyyətinin başçısı, rayon hüquq mühafizə orqanlarının rəhbərləri, vətən müharibəsi şəhidlərinin ailələri, qaziləri, iştirakçıları, ictimaiyyət nümayəndələri, rayonun idarə, təşkilat və müəssisələrinin kollektivləri, Ağsu şəhərindəki bayram sayağı bəzədilən Heydər Parkına gəliblər. İlk öncə iştirakçıları Novruzun ənənəvi simvolik personajları olan Dədə Qorqud və Bahar qızı qarşılayıb. Heydər Parkında gənc rəsim həvəskarlarının Novruzun gözəlliklərini əks etdirən tabloların, xalqımızın milli musiqi alətlərinin, adət ənənələrinin, geyimlərinin sərgiləri, kəndirbazların, rayon idmançılarının, nağaraçıların nümunəvi çıxışları böyük maraqla qarşılanıb. Şənlikdə Novruz ənənəsi olan Novruz tonqalı yandırılıb. Bayram sayağı bəzədilən parkdakı açıq konsert səhnəsində çıxış edən rayon icra hakimiyyətinin başçısı, rayon sakinlərini və qonaqları Novruz bayramı münasibətilə təbrik edib. Novruzun müstəqillik dövründə daha coşqu və təmtərağla qeyd olunduğunu diqqətə çatdırıb. Milli adət ənənələrimizin özümüzə qaytarılmasında, milli bayramlarımızın dövlət səviyyəsində qeyd edilərək ümumxalq bayramı səviyyəsinə qaldırılmasında ümummilli lider Heydər Əliyevin, onun siyasi varisi prezident cənab İlham Əliyevin böyük xidmətlərini vurğulayıb. Sonra bir-birini əvəz edən rəngarəng musiqi nömrələri, balacaların rəqsləri, kösə və keçərin şən zarafatları, ədəbi bədii səhnəciklər iştirakçılarda unudulmaz təəssürat yaradıb. Bayram şənliyi yerli musiqiçilərin və incəsənət ustalarının iştirakı ilə davam edib. Elvin Qudratov, Aqil Əsədov, Musa Qəmbərov, Bugün informasiya proqramı üçün.